İmmunitetinizi güclendirmek için apteklere kaçmayın. Müxtəlif adlı vitaminlere son koymağın vaxtıdır. Biz evinize lirik astara dağlarının məhsulu olan əvəz edilməz vitamin, təbii bal getiririk. 3 kilogram alanı da 1 kilogram hediye. Bu oyunlarım küçük gəlirlər. Gecə bizə hücum eləmək istəyirlər. Nə az, nə çox, 62 nəfər. Əsir bir dəfə. Kulağız vətənlərin, bir köylə uyanlar.